əgər Elbəy Kərimli 12 dekabr 2025-ci ildə həqiqətən də özünə qəsd edibsə, bu daha böyük faciədir. Baxın ki, gənc 2 ilə yaxındır ki, həbsdə qalıb, köməksiz qalıbdır, heç kəs ona kömək elə bilməyib, görüb ki, artıq vəziyyət elə gəlib düşüb ki, hətta partiya sədrinin Əli Kərimlini belə şərləyərək həbsə atırlar, dözməyib adam və nümayişkaranə götürübdür məhz Heydər Əliyevin ölüm günündə özünü asıbsa, bu iqtidar o imkanı ona veribdir. Onu elə əlacsız vəziyyətə qoyubdur ki, deyiblər ki, ged özünü istəyirsən, asırsan, as. İnsan özünü asıb, yəni bəzən deyirlər ki, kimsə özünü asmaq üçün onlar zəif adamlar. Onlar zəif adamlar deyil. Yəni bu, əgər həqiqətən də Elbəy Kərimli özünə qəsd edibsə, bu siyasi addım olubdur. Bu artıq dözməyibdir, bu artıq göstərib ki, sizi kimi qan içənlərlə yaşamaqdansa, bəlkə mən ölümümlə bu xalqı, bu iqtidarın içindəki iqtidara işləyən adamları ayılda bilərəm. Və bu videoda yazmaqda məqsəd budur ki, biz bugün həqiqəti tapmalıyıq. Əgər bu şəxsi qətlə yetiriblərsə, bu 2 qat artıq cinayətdir.